بسم الله الرحمن الرحيم. اللهم افتح لي فيه أبواب فضلك، وأنزل علي فيه بركاتك، ووفقني فيه لموجبات مرضاتك، واسكنني فيه بهبوهات جناتك يا مجيب دعوتي المضطرين. 22. günün duası. Allah'ım, bu ayda fəzl və lütf qapılarını mənim üzümə aç. Bərəkətini mənə nazil et. Razılığına səbəb olan şeyləri əldə etməyimə kömək ol. Məni cənnətlərində yerləşdir. Ey sıxıntıda olanların duasını qəbul edən.